Sumqayıt şəhər bir saylı xəstəxanada 28 may Respublika günü və Milli Qurtuluş günü ilə bağlı tədbir keçirildi. Tədbiri giriş sözü ilə açan sözü gedən xəstəxananın baş həkiminin mavini Eldar İslamzadə bildirdi ki, 28 may tarixi Azərbaycan xalqının həyatına böyük və əlamətdar hadisə kimi daxil olub. Müsəlman şərqində ilk demokratik respublika olan Azərbaycan Xalq Cümhuriyyəti ölkəmizin çox əsrlik sosial-iqtisadi, ictimai-siyasi və mədəni inkişafının, xalqımızın milli oyanışı və dirçəlişi proseslərinin məntiqi nəticəsi kimi meydana çıxıb. Daha sonra Yeni Azərbaycan Partiyası Sumqayıt Şəhər Təşkilatının sədri mavini Fərman Kazımov Xalq Cümhuriyyətinin təşəkkül tapmasında və fəaliyyət göstərməsində Cümhuriyyətə rəhbərlik etmiş Məhəmməd Əmin Rəsulzadənin böyük xidmətlərindən söz açdı. Fərman Kazımov həmçinin bildirdi ki, 15 iyun tariximizə Milli Qurtuluş günü kimi daxil olub. Bu əlamətdar gün təkcə Azərbaycan vətəndaşlarının iqtisadi-siyasi çıxılmazlıqdan, fəlakətdən qurtuluş günü deyil, müstəqilliyimizin, dövlətçiliyimizin qurtuluşudur. Ümummilli lider Heydər Əliyevin yenidən hakimiyyətə gəlişi ilə qüdrətli sərkərdə təcrübəli siyasətçi, mahir bir memar kimi Azərbaycan Respublikasının dövlətçiliyinin təməlini qoydu. Daha sonra digər çıxış edənlər də 28 may Respublika günü və Milli Qurtuluş günü ilə bağlı mövzu ətrafında fikirlər səsləndirdilər. Gülər Quliyeva, Elbrus İsmayılov, Dünya TV.